Salam hər vaxtı olsun, hörmətli izləyicilərimiz. Bugün Xırdalanda marşrut yolunun 50 metri məsafəsində sizə gözəl bir 2 otaqlı həyət evi təqdim edirəm. Həyət evi yerləşir Uğur Marketin yanında, 7 nömrəli məktəbin yaxınlığında. Gördüyünüz kimi küçəsi asfalt küçədir. Hər bir tərəfi də yaşayışdır, hündür evlərdir. Ev 5 taş kürsülüdür, quruq cüt taşla dikilib. Belə bir həyəti var, balaca xudmani. Evimizin sənədi kupçadı, qazı, suyu, işığı daimidir. Kombi xətti çəkilib, evimiz yeni təmirdən çıxıb. Həyətdə belə bir həyəti var, oturub durmağa balaca. Qiymət də çox münasib qiymətə satılır. Bura evimizin giriş hissəsidir. Girişdə solda yerləşir bizim qonaq otağımız. Evimizin konak otağıdır. Pəncərələr reşotkalarda qoyulub. Qeyd etdiyim kimi quruq cüt daşla dikilib. Bura oldu bizim konak otağımız. Və burada isə yerləşir belə bir yataq otağımız. Yataq otağı da normal ölçüdədir. Yəni belə deyək, qiymətdən görə çox yaxşıdır. Qudmanı evdir, yerləşmə yeri də yaxşıdır, marşrut yoluna da yaxındır. Cəmi 29 min manata satılır bu ev. 2 otaqlı ev, cəmi 29 min manata, sənədi də qucadır. Bu da isə yerləşir bizim mətbəximiz. Mətbəximizdir. Mətbəx də normal ölçülədir. Yəni çox qəşək bir evdir, 2 otaqdan ibarətdir. Bu da isə yerləşir. Santar qovşağı, aksesuarlarla qoyulub, gördüyünüz kimi. Patolog da hündürdür. Cavan ailə üçün çox gözəl və əlverişlidir. Qiymət də çox münasibdir. Cəmi 29 min manat. Əlavə nə sualınız olsa evlə bağlı. Linkdə əmlakçının telefon nömrəsi olacaq. Sən şurada ətraflı məlumat alıb, gəlib evimizə baxa bilərsiniz. Digər yeni videolarımızı izləmək üçün kanalımıza abunə olub, videolarımızı bəyənməyi